Hörmətli xanımlar və bəylər, bilirsiniz ki, bugün AKCP Təşkilat Şöbəsinin əməkdaşı Elxan Əliyevin məhkəməsidir. Elxan Əliyev güya dələduzluqda ittiham olunur. Əslində isə Elxan Əliyev maklerliyə eləyir. Elxan Əliyev ali təhsilli iqtisadçıdır. Amma Xalq Cəbhəsinin fəalı funksioneri olduğuna görə heç yerdə iş tapa bilmir və ailəsini dolandırmaqdan ötürü məcbur olub vasitəçilik eləyir alqı-satqı işlərində. El arasında deyildiyi kimi maklerliyə eləyir. Növbəti belə bir alqı-satqı işində demək onu həbs eləyiblər və cüya dələduzluq yolu ilə pul ələ keçirməkdə ittiham eləyiblər. Bugün artıq proses başlandı və dərhal məlum olundu ki, demək Elxan Əliyevin satmaqda vasitəçilik etdiyi torpaq sahəsi Nardaran sakininin atasından qalma, yəni uzun illər ona məxsus olan torpaq sahəsidir. Və Elxan Əliyev də vasitəçilik eləyib, onu başqa bir adama satıb. Və makler kimi Elxan Əliyevin burada qazancı cəmi 3900 manat pul olub. İndi əziz həmvətənlər, mən hər kəsin yadına salmaq istəyirəm ki, Azərbaycan xalqı şahiddir, milyonları, 10 milyonları mənimsəyən nazirlər, idarə rəisləri, şöbə müdürləri var bu ölkədə ki, onlar cüya həmin o mənimsədikləri pulu qaytarandan sonra ya ev dustaqlığına buraxılırlar, ya da həbs qəti imkan tədbiri dəyişdirilir və sərbəst şəkildə istintaqda iştirak edirlər. Çünki bu barədə qanunvericiliyə dəyişiklik var. Əgər iqtisadi cinayətlərdə vurulmuş zərər ödənilirsə, həbs qəti imkan tədbiri və ya azadlıqdan məhrum etmə cəzası verilmir. Bu barədə qanunvericilikdə dəyişiklik yolu var artıq. Və bundan kim istifadə edir? Hökumətin himayəsində olan korrupsionerlər. Nə məqsədlə istifadə olunur? Korrupsionerlər tutulur, onların sərvəti əl dəyişdirir, müəyyən bir hissəsi zərərin ödənilməsi kimi dövlətə keçirilir və sonra da onlar rahatlıqla azadlığa çıxırlar. Baxın, bir tərəfdən 10 milyonları mənimsəyib azadlıqda gəzən korrupsionerlər, nazirlər, idarə rəisləri, digər aliqatlar. O biri tərəfdə isə hələ hökumətin bu qurama işindən sonra cəmi onun makler olaraq qazandığı vəsait 3900 manatdır və Elxan Əliyevin ailəsi və dostları xeyli müddətdir ki, çalışırlar ki, həmin o pul ödənsin, baxmayaraq ki, orada qanunsuz seçim olmuyor. Adam vasitəçilik eləyib, vasitəçiliyə görə faiz alıb. Bunu bütün Azərbaycan şahiddir ki, alqı-satqı işlərində maklerlərin aldıqları müəyyən bir vasitəçilik haqqı var. Amma buna da razıdır Elxan Əliyevin ailəsi və dostları ki, yaxşı o 3900 manat ödənilsin geriyə və Elxan Əliyev azadlığa çıxsın. Necə ki, 10 milyon, 20 milyonu ödəyəndən sonra bu hökumətin nazirləri azadlığa çıxır. Amma fikir verin, indi hansı oyun qurublar? Zərər çəkmiş, itib. Yoxdur zərər çəkmiş. Bugün də vəkil bu məsələni qaldırdı. Yaxşı, sənin doğrudan da pulu ələ keçiriblərsə, sən maraqlı olmalısan ki, çıxasan ortalığa, sənin pulun ödənilsin. İndi deməli, Elxan Əliyevin ailəsinin əlində pul qalıb, onu zərər çəkmişi tapmır ki, ona versin, bu iş bağlansın. Çünki hüquqi baxımdan həmin o maddi zərər ödənəndən sonra yenə də Elxan Əliyevi həbsdə saxlamaq lap absurdun absurdu olacaq. Çünki o bir tərəfdə 10 milyonları ödəyənləri azad edirlər. İndi o pul ödənilə bilməsin deyə nə edirlər? Zərər çəkmişi yoxa çıxardıblar. İndi vəkil və ailə axtarır, zərər çəkmişi tapa bilmirlər ki, pul ödəsinlər. Nəyə görə bunu danışdım, əziz həmvətənlər? Bilin ki, bu məhkəmələrdə, siyasi işlərdə hüquq adına heç nə qalmayır. Çox açıq şəkildə insanları şərləyirlər. Çox açıq şəkildə insanları şərləyirlər. Hüququn tapdalandığı bir dövrü yaşayırıq biz. Bugün irəli sürülmüş bu ittiham tamamilə sırf siyasidir. Və Elxan Əliyev bugün məhkəmədə onu bir daha ifşa elədi. Açıq dedi ki, əgər mənim işim siyasi iş deyilsə, nəyə görə mənim yanıma hökumətin emissarları gəlir? Mən həbsdəykən mənə təşrif eləyirlər ki, Heydər Əliyev siyasətini qəbul elə, keç bizim tərəfə və çıx azadlığa. Cinayətkara, dələduzluq eləyənə deyənlərmi bunu? Deməli ki, Elxan Əliyevə təzyiq edilir bir Xalq Cəbhəsinin funksioneri kimi. Bu bütövlükdə Xalq Cəbhəsinə təzyiqdir. Elxan Əliyevlə birlikdə hal-hazırda bugün Xalq Cəbhəsinin 9 nəfər üzvü siyasi məhbusdur. Amma bütövlükdə Azərbaycan cəmiyyəti də bu repressiyalardan keçir. Elə bugün biz, deməli, Abzas Media informasiya resursunun baş direktoru
Ülvi Həsəninin həbsinin şahidi olduq. Heç şübhəm yoxdur ki, ona da hansısa bir qondarma ittiham olacaq. Bugün bizim başımız qarşıda olduğu məhkəmə işində mən bilmirəm hələ nə uydura biliblər. Amma bütövlükdə Azərbaycan cəmiyyəti ilə, vətəndaş cəmiyyəti ilə, azad mətbuatla, müxalifətlə, jurnalistlərlə savaş aparır Azərbaycan hakimiyyəti və hüquq tapdalanır. Bunu Azərbaycan cəmiyyəti bilməlidir ki, bu baş verənlər tək ictimai siyasi qüvvələrin, müxalifətin, vətəndaş cəmiyyətinin, azad mətbuatın problemi deyil. Onlar başa düşməlidir. Bunu hər bir sadə azərbaycanlı başa düşməlidir ki, indi yenə onların bizim vasitəmizlə səsi çıxır. Yenə heç olmasa bu ölkədə az sayda da olsa danışa bilən var, yaza bilən, paylaşa bilən var. Əgər bu vətəndaş cəmiyyətinin, azad mətbuatın, müxalifətin, danışan insanlarına da bax belə şərləmələrlə məhv ediləcəksə, Azərbaycan cəmiyyətdə durub kənardan baxacaqsa, mənə dəxli yoxdur deyəcəksə, nəinki hər hansı bir kampaniyalarda iştirak eləmək, elementar, mən fikir verirəm, sosial şəbəkələrdə siyasi məhbusların müdafiəsi ən az tirajlı mövzudur. Mən ürək ağrısı ilə olsa da bunu deməliyəm. Umuruq Azərbaycan cəmiyyətindən ki, başqa bir şey olmasa da, çox böyük bir fədakarlıqlar olmasa da, heç olmasa bu insanlara sosial şəbəkələr üzərindən dəstək verir. Bu insanlar haqqı dediklərinə görə, hökumətin eşitmək istəmədiklərini dediklərinə görə, yayılmağın istəmədiklərini yaydıqlarına görə şərlənərək həbs olunurlar Azərbaycan cəmiyyətindən bütün siyasi məhbuslara. Hal-hazırda bu siyasi məhbusların içərisində ən tanınmışı, bütün dünyanın tanıdığı Professor Qubad İbadoğludur. Qubad İbadoğlu başda olmaqla bütün siyasi məhbuslara azadlıq tələb edilməsini Azərbaycan cəmiyyətindən təvəqqə edirəm. Sağ olun.